dolar kreditine göre kompensasiya belə ödəniləcək. Təfərrüat. Maliyyə Bazarlarına Nəzarət Palatası qaydaları açıqladı. Fiziki şəxslərin problemli kreditləri ilə bağlı tədbirlərə dair Prezidentin fevralın 28-də imzaladığı fərmanın icrası istiqamətində daha bir addım atılıb. Yeni müsavat xəbər verir ki, Maliyyə Bazarlarına Nəzarət Palatası fiziki şəxslərin xarici valyutada olan kreditlərin əsas məbləğinin devalvasiya nəticəsində manatla artmış hissəsinin ödənilməsi mexanizmini və həmin məbləğə hesablanmış faiz və dəbə pulunu üzrə güzəştləri müəyyən edən qaydaları açıqlayıb. Qaydalara əsasən, devalvasiya nəticəsində fiziki şəxsin xarici valyutada olan əsas kredit borcunun artım hissəsi üzrə yaranmış fərq, artan məzənnə fərqi, kredit təşkilatı və ya ləğvetmə prosesi kredit təşkilatı tərəfindən qarşılandığı hallarda dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək. Kompensasiya məbləği kredit təşkilatlarının və ya ləğvetmə prosesində olan kredit təşkilatının qarşıladığı hissə qədər azaldılır. Həmin fiziki şəxslərin siyahısı, habelə kredit təşkilatı və ya ləğvetmə prosesində olan kredit təşkilatları tərəfindən qarşılanan məbləğ müvafiq kredit təşkilatı ləğvetmə prosesində olan kredit təşkilatlarına münasibətdə isə ləğvedici funksiyaların həvalə olunduğu şəxs tərəfindən palataya təqdim edilir. Kompensasiyanın ödənilməsi qaydası. Kompensasiyanın ödənilməsini təmin etmək məqsədi ilə palata fərmanın 3.2 bəndinə uyğun olaraq ödənişin ümumi məbləğini, ödəniş edəcək fiziki şəxslərin siyahısını və hər bir fiziki şəxsə ödəniləcək vəsaitin məbləğini müəyyən edir və hər bir kredit təşkilatı və ya ləğvetmə prosesində olan kredit təşkilatı üzrə ayrılacaq vəsaitin məbləği barədə məlumatı Maliyyə Nazirliyinə və Mərkəzi Banka təqdim edir. Maliyyə Nazirliyi bu qaydanın 4.1 bəndinə uyğun olaraq məlumatı aldıqdan sonra həmin vəsaitin müvafiq kredit təşkilatlarının bank olmayan kredit təşkilatları istisna olmaqla və poçt rabitəsinin milli operatorunun Mərkəzi Bankdakı hesablarına, habelə ləğvetmə prosesində olan bankların Mərkəzi Bankdakı ləğvetmə hesablarına köçürür. Bank olmayan kredit təşkilatlarına, habelə ləğvetmə prosesində olan bank olmayan kredit təşkilatlarına ödəniş müddəti keçmiş kreditlərin ödənilməsinə yönəldilən kompensasiya onların poçt rabitəsinin milli operatorunda olan hesablarına köçürülür. Palatanın bu qaydanın 4.1 bəndinə əsasən müəyyənləşdirdiyi siyahı üzrə fərmanın ikinci hissəsinə uyğun olaraq kompensasiyanın ödənilməsi aşağıdakı ardıcıllıqla həyata keçirilir. Kompensasiya ilk növbədə proporsional qaydada fiziki şəxslərin bütün kredit təşkilatları və ləğvetmə prosesində olan kredit təşkilatları qarşısında ödəniş müddəti keçmiş əsas kredit borclarının ödənilməsinə yönəldilir. Bu qaydanın 4.3.1-ci yarım bəndində nəzərdə tutulan kredit borcları ödənildikdən sonra qalan məbləğ fiziki şəxsin sərəncamına verilir. Bu qaydanın 4.3.1-ci yarım bəndində nəzərdə tutulan kredit borclarının fiziki şəxs tərəfindən 2019-cu il martın 1-dən sonra 2019-cu il martın 1-i də daxil olmaqla ödənildiyi müəyyən olunduqda kredit təşkilatı kompensasiyanın ödəniş müddəti keçmiş əsas kredit borcunun ödənilməsinə yönəldilən 5 iş günü müddətində həmin fiziki şəxsə qaytarılmasına dair fərmana və bu qaydaya uyğun tədbir görür. Bankın müştərisi olan fiziki şəxslərə kompensasiyanın ödənilməsi həmin kompensasiyaya hazırlanmış kreditin verildiyi müvafiq bank vasitəsilə həyata keçirilir. Bank olmayan kredit təşkilatları və ya ləğvetmə prosesində olan kredit təşkilatının müştərisi olan fiziki şəxslərə kompensasiyanın ödənilməsi poçt rabitəsinin milli operatoru vasitəsilə həyata keçirilir. Banklar və poçt rabitəsinin milli operatoru 500 manat yuxarı məbləğdə kompensasiyanın verilməsinə onlar tərəfindən emisiya edilmiş və kompensasiya veriləcək şəxsin adına olan ödəniş kartına köçürməklə həyata keçirilir. Banklar və poçt rabitəsinin milli operatoru tərəfindən 500 manat və ondan aşağı məbləğdə kompensasiyalar banklar və poçt rabitəsinin milli operatoru tərəfindən pul köçürülməsi yolu ilə verilir. Kompensasiyanın verilməsini həyata keçirən bank və ya poçt rabitəsinin milli operatoru tərəfindən həmin ödəniş kartının verilməsinə və həmin ödəniş kartı ilə həyata keçirilən əməliyyatlara habelə pul köçürülməsinə görə komissiyon haqlarının tutulmasına yol vermir. Ödəniş kartları banklar və poçt rabitəsinin milli operatoru tərəfindən 1 il müddətinə emisiya olunur. Bundan sonra kompensasiya əldə etmək üçün müraciət edən fiziki şəxslərə həmin kompensasiyanın ödənilməsi üçün ödəniş kartları bankların və poçt rabitəsinin milli operatorunun müraciət tarixində qüvvədə olan xidmət haqlarının müqabilində verilir. Faiz və dəbə pulu necə silinəcək? Qaydaların 5-ci bəndinə əsasən kredit təşkilatları fiziki şəxsin kompensasiya hesablanan əsas kredit borcları üzrə 2019-cu il martın 1-inə hesablanmış faiz və dəbə pulunun məbləğini müəyyən edir və bu barədə palataya məlumat verir. Kredit təşkilatları fiziki şəxsin xarici valyutada olan əsas kredit borcları üzrə bu qaydanın 5.1-ci bəndində nəzərdə tutulan faiz və dəbə puluna dair kredit təşkilatının tələblərindən aşağıdakı həcmdə imtina edilməsi haqqında qərar qəbul edir.
Fərmana əsasən restrukturizasiya olunacaq vaxtı keçmiş əsas kredit borclarına münasibətdə hesablanmış faizlər və dəbbə pulları tam şəkildə silinir. Əsas kredit borcu kompensasiya hesabına ödənilir. Lakin fərmana əsasən restrukturizasiya olunmalı kredit borclarının əhatə dairəsinə düşməyən fiziki şəxslərin kredit təşkilatlarının balansında olan əsas kredit borclarına münasibətdə faiz borcları kompensasiyanın əsas kredit borcu nisbətində müvafiq olaraq dəbbə pulları isə tam məbləğdə silinir. Əsas kredit borcu kompensasiya hesabına ödənilən lakin fərmana əsasən restrukturizasiya olunmalı kredit borclarının əhatə dairəsini düşməyən fiziki şəxslərin kredit təşkilatlarının balansdan kənar hesablarında olan əsas kredit borclarına münasibətdə faiz və dəbbə pulları aşağıdakı qaydada silinir. Kompensasiya əsas kredit borcunun qalığının 30%-dən çox. Kompensasiya əsas kredit borcunun qalığının 30%-dən az olduqda, kompensasiyanın əsas kredit borcuna nisbətindən az olmamaqla.